Baku TV'nin yerli bürosunun məlumatına görə Bakı-Sumqayıt avtomobil yolunun Ceyranbatan qəsəbəsi ərazisindən keçən hissəsində piyadanın ölümü ilə nəticələnən avtomobil qəzası qeydə alınıb. Belə ki, 40BR939 dövlət nömrə nişanlı VAZ-2107 markalı avtomobilin sürücüsü yolu keçmək istəyən piyadanı vurub. Ağır bədən xəsarətləri alan piyada təcili tibbi yardım xəstəxanasına çatdırılsa da onu xilas etmək mümkün olmayıb və dünyasını dəyişib. Meyit aidiyyatı üzrə təhvil verilib, faktla bağlı araşdırma aparılır. Zamir Rəsulov, Xəyal Talıbov, Baku TV.